Her vaxtınız xeyir əziz dostlar, qanımlar, cənablar. ARB-nin canlı yayınında yaşamaq gözəl bir başlayır. Bugün bayram günü. Əslində iki bayram qeyd edirik. Bayramlarınız mübarək. Bütün tamaşaçılarımızı salamlayırıq. Hər vaxtınız xeyir olsun deyirik. Bugün xüsusilə də övlad sevinci yaşaya bilməyən ailələrimiz diqqətli olsun. Adətən ailədə belə bir problem olarsa, ümumiyyətlə aura körlanır. Çünki gənc ailənin problemi bütün, az qala bütün nəslə yansıyır. Hər kəs onların problemi ilə məşğul olmağa çalışır və çalışırlar ki, onlar övlad sevincini nəhayət ki, yaşaya bilsinlər. Biz bugün onun səbəblərindən danışacaq. Eyni zamanda aradan qaldırmaq üçün hansı üsulları seçmək daha yaxşıdır? Burada müalicə tərəfləri, müayinə tərəfləri nələr olmalıdır? Diqqətinizə çatdıracaq. Sizin də suallarınız yaranarsa, bizə qoşulmaq istəyərsinizsə, fikirlərinizi bölüşmək istəyərsinizsə, canlı efirimizin nömrəsi elə indidən etibarən aktivdir. Biz sizi rahatlıqla eşitməyə hazırıq. Və bayaq sonra dediyi məsələ var idi ki, deyir, bütün qohum-qardaş bu problemin həllinə maraqlanmağa başlayır. Amma eyni zamanda reallıq da budur ki, ətrafda olan müdaxilələr nəticəsində insanlar bunu bəzən həll eləyəcəklər, amma həll eləmirlər. Çünki məsələ ilə bağlı doğru olmayan fikirlər də yağır adamın üstünə. İndi biz bunların hamısına danışacaq. Süni mayalanma deyilən bir proses əslində necədir? Və bu kimə lazımdır, hansı halda lazımdır, hansı halda buna ehtiyac var, bu müzakirə edəcəyik. Çox dəyərli bir mütəxəssis qonağımız olacaq bugün. Sevil xanımı alqışlayaq. Sevil Məmmədov, buyursun studiyamıza. Mama ginekoloq Sevil Məmmədova Azərbaycan Tibb Universitetini bitirib. Donetsk Dövlət Tibb Universitetində təhsilini davam etdirib. Hacettepe Üniversitesi Tibb Fakültəsində ixtisaslaşma uzmanlıq təhsili alıb. Almanya'da, Fransa'da, Türkiye'de, İraq'da fəaliyyət göstərib. Bir çox təlimlərin iştirakçısı, Türk Ginekoloji və Obstetrik Dərnəyinin və Avropa İnsan Ürəmə Endokrinoloji Birliyinin üzvüdür. Hoş geldiniz. Hoş gördük. Siz yaşamak güzel de görmeye çok şadık. Biz de vallahi ben bu yol geldiğim yol müddet o kadar güzeliydi ki. Yani siz çok güzel bir yerde işliyorsunuz. Elimde olsa ben sizin buradaki verilişlere artık daima gelirim. Var olasınız. Bayramınız mübarek. Çok sağ olun. Ben de bütün verilişi izleyenlere buradan tebrik ederim. Ramazan bayramları mübarek olsun. Oruçları kabul olunsun. Duaları kabul olunsun. İnşallah bizim bu oruçluk müddətində içində olan bütün arzusu, evlat sahibi olan arzusu olan bütün qadınlara bu oruçluqda duaları qəbul olunar. Və biz də bu işdə onlara yardımcı olarıq. Valideyn olmaq gözəl istir. Arzu eləyən hər kəsə nəsib olsun. Xüsusən də bu xoş günlərdə, müqəddəs günlərdə arzu eləyək, o ailələrdə həmin sevinci yaşaya bilsinlər. Doktor, öncə gəlin səbəblərindən danışaq. İstənilən halda nəticə olaraq gördüyümüz bir problemin səbəbləri var. Söhbət sonsuzluqdan gedir. Yəni, söhbət sonsuzluqdan gedir. Niyə insanlarda belə bir hal olur? Əslində bu, tək tərəfli də bunu düşünmək olur. Bu, cütlüyün problemidir. Bəzən ya kişiyə bağlı olaraq, ya xanıma bağlı olaraq hansı problemlər yaşanır. Bəzən illərini sərf eləyirlər bu problemi həll etməyə, yenə nəticə görmürlər. Gəlin nəticə, öncə səbəblərini sadalayaq. Niyə olur belə bir hal? Ora gəlməmişdən öncə də bir sualımız var, onu da təqdim eləyə zəhmət olmasa. İnteraktivimiz? Hə, bu sonsuzluğun səbəblərindən danışacaq daha ətraflı. Təbii ki, Sevil xanım bunu aydınlıq gətirəcək veriş müddətində və verişin sonuna qədər. Amma biz istəyirik ki, sizdən öyrənək bu. İstənilən tibbi problemdə indi həkimlərə danışılanda deyirlər ki, artıq çəki, artıq çəki, artıq çəki, artıq çəki. Azərbaycanda da belə bir düşüncə var ki, insan bir balaca arıqlayanda deyirlər ki, bəy, nə günə düşmüsən sən, niyə belə arıqlamsan, nə eləmsən, belə... Mənim günüm. Hə, ayaq üstə ölür deyirlər. Sonra bu fikirləri çox səsləndirirlər. Hə, sizcə artıq çəki, sonsuzluq yaradar mı? Kökəlmək, piylənmək, sonsuzluq yaradar mı? Siz fikirlərinizi 81-84-də yazıb yollaya bilərsiniz, biz faiz nisbətinə nəzər yetirəcəyik verişin sonunu və Sevil xanım da buna bir cavab verəcək. Amma indi yavaş-yavaş o sona deyən məsələyə gəlin keçək indi. Səbəbləri, sonsuzluğun səbəbləri. Belə deyim, Allahdan artıq bu neçə illərdir sonsuzluğun kişinin də bu işdə səbəbkarı olduğu aşkarlanır və insanlar bunu qəbul edir. Öncədən mən yadımdadır, bu qadın problemi idi. 15 il bundan öncə qadın ikinci ayını hamilə qalmasa bütün qohum əqraba bu qadın artıq yumurta yetişir, folikul çatlayır, yox çatlamır, yox oldu olmadı. Yəni bu qadını 1 il, 2 il, 3 il, 5 il həkimlərdə süründürürlər. Həkimin də birisi düzgün bir iş görürsə, digəri tamamən fərqli bir iş görür. Bəli. Qadının orqanları iflas olur bu arada, hormonları alt üst olur bu arada. Amma heç birisi də bir gəlin biz sizin yoldaşınızla bir yoxlayaq, bəlkə onda da problem var.
deyən yoxdur, olan da çox azdır. Bəli. Amma indi mən artıq Bakıya bir 11 aydır gəlmişəm və görürəm ki, insanlar həkimə gələndə gəlirlər təbii ki, bütün nəsillə gələnlər də var, amma daha çox cütlük gəlir, ər-arvad. Gəlirlər və kişinin öz problemini qəbul edib və bu problemini birlikdə həll etməyə çalışdığını görürəm. Psixoloji olaraq deyirsiniz ki, o bariyer aşılıb artıq. Aşılıb, ya insanlar, kişilər daha çox. Əgər onlara desələr ki, sizin spermdə faiziniz aşağıdır, bu insan özünə təhqir kimi hiss edirdi bunu ki, mən necə yəni mənim spermin faizi aşağıdır, elə bir şey mümkün deyil, problem qadındadır. Amma indi aşağıdır, yöntəmi nədir, bunun müalicəsi varmı, yoxdursa hansı yöntəmi vardır, insanlar bunu qəbul edərək gəlir və bu çox sevindirici bir şeydir. Yəni, bunun psixoloji bir problem olaraq artıq görülməməsi sevindirici bir şeydir. Eyni zamanda da bu iki nəfərin bərabər müraciət eləməsi bu problemin kökünün tapılmasını və onun həll olunmasını daha çox yardımcı olur. Daha çox və daha tez. İnsanlar vaxtını itirmir. İnsanlar bu kişilərdə məsələ o qədər də önəmli deyil yaş olaraq. Amma qadınlarda illər getdikcə yumurtanın, ürettiği yumurtanın sayısı və keyfiyyəti azalır. Yəni, bizim hamilə qalma, qadınların hamilə qalmağın şansını yumurtanın sayısı önəmlidir. Onun yəni, orqanizmin gənc olması önəmlidir. Gənc olması. Yəni, kişilərdə gənc olmaq önəmli deyil. Adam 72 yaşında da ata ola bilər, amma qadınlarda elə bir şansı yoxdur. Qadınlarda 35 yaşına qədər bunun hamilə qalma şansı yüksəkdir. 35 yaşdan sonra yumurta sayı və keyfiyyəti çox dramatik bir şəkildə düşür. 35 yaş. 35 yaş. 35-40-a gəlib çatanda biz artıq suni mayalamada belə şansı çox verə bilmirik. Yəni, hə, mən kariyer qurum, bir işim tapım, bir eğitimimi qutarım. Onu eləyənə qədər 35-i olur. 35 sonra da evlənəndə, təbii ki, bu insanların 10-unla 6-sı suni mayalamaya müraciət edir. Yəni, deyirsiniz ki, geç ailə quran oğlanlarımıza baxıb, qızlarımız gecikməsinlər. Bəli. Vaxtında ailə qurmaq lazımdır və övlad sahibi olmaq üçün yumurtalıqların şansı azdır 35 yaşdan sonra. Bəli. Yaxşı, o səbəbləri yan açıqlığında, yəni, orqanizm nə dəyişirik baş verir ki, qadın orqanizmin suni mayalanmaya ehtiyac duyur? Sonsuzluğun 45%-i qadınlara, 45%-i kişilərə, digər qısmı cütlüyün, İkisinin də səbəbkarlığı olur. Bir 10%-ı da səbəbi bilinməyən sonsuzluq olur. Yəni, qadınlarda olan nədir? İlk öncə, yəni suni mayalanmanı icra olunan bir qadın, bir tüpləri olmayan qadın, yəni boruların, bu bizim uşaqlığımızın çinçisi maketdə də göstərib. Bu qadın reproduktiv orqanıdır. Uşaqlıq boynu, uşaqlığın içi, uşaqlığın içindən yəni başlayan borular və yumurtalıqlar. Borularda tıxanıqlıq olarsa, bağlı olarsa, yəni keçiricilik olmazsa, bu artıq xəstədə sonsuzluğa gətirib çıxardır. Bu bir. İkinci, yumurtalıqların içindəki yumurta rezervinin az olmağı. Bu nədən ola bilər? Birinci, genetik olaraq ola bilər. Yəni, bu qadının anadan gələrək bu yumurta sayısı azdır. Və getdikcə bu sayı azalır. Doktor, çox özür istəyirəm. Məsələn, ailə qurmadan qızlarımız onu hansısa bir müayənə üsulu ilə bilə bilərmi? Çox asan bir üsulla. Sadəcə bir ultrasona gedib yumurta rezervini öyrənməkdir. Amma burada bir problem var. Bütün çox ginekologlar sadəcə bir ginekolog olaraq, yəni doğuşdur, hər hansı bir miomunu görməkdir, yumurtada folikul yetişir, amma normal deməyim, yəni infertilitə ilə məşğul olan, yəni sonsuzluqla məşğul olan, yəni ucundan qulağından bir xəbəri olan ginekologun yanına gedin. Çünki oradakı ultrason müayənəsi fərqli olur. Ultrason müayənədə yumurtaları tək-tək sayılır. Yəni folikullar sayılır. Gəl, özür istəyirəm. Məsələn, bir kişi orqanizmində əgər hansısa bir cinsi sistemdə problem varsa, düşünürəm ki, oğlan uşaqları bunu erkən yaşlarına duyub valideynlərdən deyə bilirlər. Hansısa formada. İndi məsələyə qadın tərəfini... Deyirlərmi? Üç sual. Ən azından məhlərin uşaqlarının birdən kiməsə deyə bilirlər. Aralarında bilənlər olur. Qısa bir reklama çıxacaq. Ondan sonra bunun qadın tərəfinə nəzər yetirək. Qısa reklamlar. Canlı əyəmizda isə biz Sevil xanımdan süni mayalandırmaya nə vaxt getməyə ehtiyac olmalıdır? Yəni, qadın orqanizmində hansı proses artıq
baş verməlidir ki, insan buna əl atsın. Yaxşı, buna əl atsın deyirik. Burada hansı mənfi cəhətlər var, hansı müsbət cəhətlər var, hansı məsələyə burada pis baxmaq lazımdır, hansı məsələyə pis baxmaq lazım deyil. Bana və bir nüansı xüsusilə vurğular, yəqin ki, doktorumuz da bizimlə razılaşar. Bizim ümumiyyətlə, belə deyək, söz olaraq səsləndirməmizdən süni mayalama bir qədər insanları çaşdırır. Əslində, burada süni deyilən heç bir şey yoxdur. İfadə özü sünidir. Bəli. Doğru seçilmək problem bu ifadədədir əslində. Ən böyük problemindir. Hə, yəni, bunu süni mayalama da durmaz. Kəlimədir. Əslində, bu tərcümənin bir problem, yəni yanlışlığıdır. Çünki bu ekstrakorporal döllənmədir. Ekstrakorporal nə deməkdir? Bədəndən kənar. Bədəndən kənar döllənmə. Yəni bunun əsl kəlməsi budur. Suni mayalama həm suni kəlməsi, yəni insanlar doğrudan da özündən əməli itəlir. Yəni suni demək olar, orada laboratoriyada nəyisi kimi qatışdırırlar. Bəlkə dəyişdirmək olar, nə bilim. Bu da bir variant olabilir. O kəlmə hələ də insanları özündən itəliyir. Biraz qanuni tərəflərinə də bunun toxunsaq, əgər belə bir şey olacaqsa, yəni hətta donordan istifadə olunacaqsa, bu kör-körənə olunmaz. Sizin xəbəriniz olmadan olmaz. Bu həm qanunlar icazə verməlidir, həm doktor, belə deyək, ailə ilə qarşılıqlı bir anlaşması olmalıdır. Hər iki cütlüyün, hər iki insanı... Yəni bu havadan gələn işlər deyil. Yəni biz bu prosesə ətraf nəzər etirəcəkdə, bayaq danışdıq ki, yəni kişi orqanizmində hansısa bir cinsi problem varsa, erkən yaşlarda bunu oğlan uşağı hansısa formada hiss edir, hansısa birini. Ya da bunu bildirir, nəsə, qadın orqanizmində bunu əvvəlcədən bildirib, əvvəlcədən həll etmək mümkündür ki, gəlib 35 yaşına çatmasın ya da 40 yaşına bu problem qalmasın. Dediyim kimi, ilk öncə evlənmədən öncəsi budur, bir ultrasonda baxılmalıdır. Ultrasonda nəyi bir də görə bilərik? Bu xanımlarda endometrioma. Yəni, endometriozis xəstəliyin yumurtalıqda özünü göstərən, bir kist bir şəklində göstərən bir xəstəlik. Bunu adam özü hiss edirmi? Bu, xanımlar ultrasona getmir. Nə hiss edə bilər? Ağrı hiss edə bilər. Yəni, hər ay başı zamanı ağrılar olur, amma çoxu buna əhəmiyyət vermir. İnstituta girəcək, nə bilim, imtihanı verəcək, bu əhəmiyyət verilmir. Amma bu kist getdikcə də böyüyür. Yəni, kist nədir? Bu, uşaqlığın içindəki endometriozis, ya endometrium təbəqəsi. Bir səbəblərdən dolayı, teoriyalar çoxdur, bir səbəblərdən dolayı qopur. Hər yerə də gedə bilər, beynə də girə bilər, göz tərəfinə də gedə bilər, dəriyə də ola bilər, varsağa da ola bilər. Amma daha çox yumurtalığa gəlir. Hər ay, buradakı aybaşı zamanı necə ki soyulub tökülürsə bu endometrium, burada onun soyulub tökülməyə yeri yoxdur. Bu orada içində getdikcə böyüyür, kapsul şəklinə gəlir, kist bir şəklinə gəlir. Niyəsi nə? Niyə? Hansı səbəbdən? Yəni, olur ki, bədəndən o genetik bir problemdir. Deyil, bu nədir? Deyil. Belə deyim, bu anadan gəlmə teoriyaları da var. Qanla bu aybaşı zamanı qopan, tökülən bir endometriumun bir səbəblərdə qanla keçib, gəlib bu endometriuma, yumurtalığın üstünə yapışdığını deyirlər. Yəni, teoriyalar çoxdur ki, bu toxuma... O, dəqiq bir səbəb olaraq burada yoxdur. Bir nəsə görə bilmirik. Bu təbəqə gəlir bura düşür. Problem bir tək düşməkdə deyil buraya. Buradakı olan toxuma... Bundan fərqli olur. Yəni, buradakı içində olan bəzi maddələr sonsuzluğa gətirib çıxardır. Həm bura qoyduğumuz uşaqlığın içində qoyduğumuz uşağın tutulmasını azaldır. Bu, bir tək bura gəlmir. Uşaqlığın iç divarına da girir. İç divarına da girəndə... Yəni, lazım olduğu yerdən başqa hər yerə gedir. Hər yerə gedə bilər. Yəni, o bir xəstəlikdir. Endometriozis xəstəliyidir. Bir odur, bir də buradakı əmələ gələn kist ətraf toxumaları özünə yapışdırır. Bu boru da burada böyük çəkilib, amma əslində çox incə bir şeydir. Yəni, onun içi bizim saç telimiz qədər incədir. Bu tərəfdə bir yapışıqlıq olursa, bu borunu yapışdırır. Bir də kapsul ətrafındakı olan yumurtalar o kapsulda olur və o yumurtaların da düzgün inkişaf edib böyüməsinə imkan vermir. Bu, böyük bir şeydir. Yəni, endometriozis bütün kongrələrin demək olar ki, üçdə birini təşkil eləyən bir mövzudur. Bu bir. Borularda bur. İkinci bor... Gələcəkdə süni mayalamaya aparıb çıxarası problemlərdən birisi bu. Çıxarası bilən budur. Birisi bu. Qadın orqazmində birisi bu. Budur. Evləndikdən sonra nələr ola bilər? İnfeksiya ola bilər. İnfeksiyalardan dolayı bu borularda tıxanıqlıq olur. Yaxud da çirk yığılır. Buna deyirik hidrosalpinks. Yəni sıvı, maye yığılır. Bu maye bu borunu şişirir. Mən UZİ-də, yəni ultrasonda, borunu görməməliyəm. Əgər mən borunu görürəmsə, demək bu anormaldır. Və içərisində nəyəsə var? Problem var deməli ki. Və içərisində bunun su var.
Bu su mənə nə edir? Bir, buradan gələn spermi yumurtaya gəlib çatmağına icazə vermir. Bunu məsələn yaşlı xanımlar hiss edir mi? Ağrı şəklində. Yəni qadınların qarnındakı ağrı 80% xəstəliklərdə eyni tipdədir. Sadəcə ağrı olaraq gəlirlər. Çox nadirəndir. Nadir deyil də bir 20%-ində də qanaxma ilə gəlirlər. Yəni xəstəni həkimə gətirən səbəblər ağrı, aybaşı pozğunluğu, qanamalar kimi, bir də sonsuzluq. Yəni ondan başqa xəstələrimizi biz həkimə müayinəyə gedin. Sadəcə bir kontrol eləyin. Gəlmirlər. Yəni son həddə gəlib çatanda gəlirlər ki, hə mənim artıq son şansımdır. Doktor nə edirsən elə. Doktor da nə edə bilirsə eləyir. Gəldik bu borudakı olan sıvıya. Bu maye bir qoymur gəlsin. Hə bir şəkildə bu sperm gəlib bura çatdıysa yaxud da digər boru sağlamdırsa, digər boru ilə gəlib çatıb bu yumurtanı döllədisə, bu yumurta döllənən şəkildə gəlib bunun içinə düşməlidir və burada hamiləlik başlayır. Özür istəyirəm bir su götürüm. Buradakı çirk, buradakı irin bu dölün bura yapışmağına icazə vermir. Yəni buradakı çirk onu tamamən oradan alır, aşağı doğru indirir, məhv eləyir. Bu sonsuzluğun bir səbəbi olarak hamiləliyi baş tutmur. Baş tutmur. Bu da bir sonsuzluğun səbəbi. Yəni qadınlarda olunan bir şey. Ondan sonra uşaqlığın forması. Uşaqlığın forması sonsuz... Bunlar patoloji hallar mı? Yani bəli, bəli. Bunu nəzər tutursunuz? Bəli, patoloji, anormallıqlar. Uşaqlığın şəkli sonsuzluğa deyil də hamilə qala bilər. Amma düşüklərə səbəb ola bilər. Mən birazdan sizə slaytlarda göstərəcəm. Doğuşda, yəni qadın ana bətində olarkən, öz ana bətində bu orqanlar iki hissədən əmələ gəlinir. Yəni ikisinin birləşdiyində əmələ gəlir. Yəni son mərhələdə bunlar birləşir. Birləşirlər. Bu forma əmələ gəlir. Əgər orada bir şeylər olur, yəni bir anormallıq olur, bu birləşmədə bir problem yaranırsa, bir dayanmalar olursa, bu uşaqlığın içində pərdə əmələ gəlir. Yaxud da iki dənə uşaqlıq əmələ gəlir. Yaxud da iki dənə vajin əmələ gəlir. Yəni bir hissəsi, üst hissəsi. Bunların hamısı, bura yapışan uşaq, əgər buradakı əmələ gələn pərdəyə yapışırsa, onun orada qıdalanmaya yetərincə qan dövranı yoxdur. Və orada gəlir 5-6 həftəyə, oradan düşür. Doktor, belə anomaliyalar çox görülür mü? Çox görülür. Bu problemləri erkən hiss etmək mümkündürmü? Yəni, bunları evlilikdən sonra bir ultrason müayinəsi ilə görmək olur. Yox, üzr istəyirəm. Məsəl üçün, kiminsə 6 dənə barmağı olarsa, bunu baxıb görürük. Bunu valideyn övladında olan hansısa bir narahatlıqdan duya bilərmi? Yox, narahatçılıq verməz. Nə verər narahatçılıq? Əgər buradakı, vajendəki bir pərdə daha ola bilər. Aşağıda belə bu tərəfdən, düz deyil, bu tərəfdən. Aybaşı zamanı töküləcək aybaşı yoxdur xanımda, artıq gəlib 16 yaşında bu qız aybaşı görmür və kəskin qarın ağrıları olur. Bu nə deməkdir? Bu xanımı yoxlamaq lazımdır. Vajində bir-biz pərdə olur və bu qan ora yığılır. Tökülmür, yığılır ora. Bu artıq bir patologiyanın olduğunu bildirir. Bəli, xanımda uşaqlığın formasının anormal olduğunu göstərən bir şeydir. Bunu analar ultrasonla görə bilərlər. Ultrason da görmədisə, bir MR çəkdirib, uşaqlığın içini qan dolu, boruların içini qan dolu, hətta qarnın boşluğun içində də qan dolu görə bilərlər. Deməli, bunlar da sonsuzluğa gətirən səbəblərdən birisidir. Ən böyük səbəblərdən birisidir. Bəli, çünki burada qan, hər dəfə qan olarsa, bu borunun içini, bunun içində çox qığılcan bir tüylər var. Bu tüylər ilişki zamanı bu spermi yumurtaya doğru itəliyir. Aydın, mən bizim telefon nömrəmizi xatırladım. Sualı olanlar, düzdür, belə məsələlərdə insanlar bir balaca belə çəkinirlər, sual vermək istəmirlər. Ya da sual verəndə biz adətən deyirlər ki, olar mı siz mənim adımı deməyəsiniz efirə, mən belə anonim şəkildə bildirim. Onu da problem deyil, efirdir və bu da sizin şəxs seçiminizdir. 585-35-15-i yığaraq bu şəhər telefonudur. Bayramda da, normal günlərdə də, hər zaman tam ödənişsizdir. Buyurub zəmrə bilərsiniz. Bugün studiyamızda Sevil xanımdır. Sizin suallarınızı cavablandırmağa hazırdır. Ekranda telefonlar da təqdim edirik. Birbaşa özü ilə əlaqə saxlamaq üçün
555-22-12-51-05-055-325-382 055-325-82. Buyurun, bizə əmr edərsiniz. Biz isə canlı yayımdə sizi eşitmək üçün öz şəxsi telefonunuzu, şəxsi deyəndə, yəni verilişin telefonunu təqdim edirik. Hə, dədəm evindən deyəndə. Evimizin nömrəsi deyil. Hə, 585-35-15-ü təqdim edirik. Buyurun, bizə əmr edərsiniz. Əziz xanımlar, nədən danışırıq, nəyi müzakirə edirik? Sonsuzluq problemləri. Biz hal-hazırda xanımlarda sonsuzluğa səbəb olan nüansları vurğuluruq. Doktor səbəbləri ilə belə deyək, bir-bir sadalaya-sadalaya gəlir. Hansılar mexaniki olaraq problem yaradar, hansılar belə deyək, doğuşdan gələr, anomaliyalar olar. Yəni bu səbəbləri izah edirik. Diqqətiniz bizdə olsun. Suallarınız varsa buyurun, davam edin. Yaxşı, deyək ki, səbəbləri gördünüz. Ya da ki, nəticə ortadadır ki, yəni bu adamda sonsuzluq var. Sonsuzluq kimə deyə bilərik? Əgər cütlük il yarımdır, normal ilişkiyə girir və hamiləlik yoxdur, il yarım. Ondan sonra biz bu xəstələrə sizin cütlüyünüz sonsuzluq diaqnozu alır. Ondan qabaq bu xəstəyə biz sonsuzluq deyə bilmərik. Nə ola bilər? Ən hasandır, yəni evlilikdən sonra, mənim məsləhətimdir şəxsən, qadının yumurtanın içində yumurta keyfiyyətini, folikuldur, hormonlarıdır, bunu yoxlama bir ay çəkir. Amma kişiləri yoxlamaq çox asan bir şeydir, biz sperm testi verirlər. Onunla bəlli olur, bu xanım hamilə qalacaq bu spermlə, yoxsa yox. Əgər kişi tərəfindən artıq rahat olursunuz ki, bu tərəf problem yoxdur. Əgər orada hər şey normaldırsa, yəni azospermi dediyimiz sperm olmayan xəstələrdə yoxdursa, yaxud da faiz miqdar sayısı azdırsa, o xəstələrə, yəni azospermidir, sayısı azdır, biz o xəstələrə gözləməyin deyirik. Yəni gözləməklə bu düzələn bir şey deyil, sizin çarəniz suni mayalanmadır. Amma spermin sayısı çox önəmlidir. Məsələn, 5 milyonun üstündə isə say olaraq, buna biz aşılama eləyə bilərik. Bunun sayısı çatmır gedib yumurtalığa çatmağa. Onu biz aşılamayla, yəni yumurta spermi yığıb, sentrifugdan keçirib, daha konsantre bir şəkildə gətirib, miqdarını artırırıq, faizini artırırıq. Bu şəkildə direkt uşaqlığın içində vururuq. Bu şəkildə hamiləliyi baş verə bilər. Amma aşılamanın da şansı 15%-dir. Normal ilişkinin faizi 10%-dir. Yəni aşılamayla normal ilişkinin arasında böyük bir fərq yoxdur. 15%. Amma bu da bir yöntəmdir, bu da bir kömək edən bir yöntəmdir. Bu da bir variantdır. Bunu da sınayırsınız. Yəni bunu əgər imkan varsa, sperm bizə bunu icazə verirsə, biz onu edirik. Yaxşı. İndi bir də borular açıq olacaq bu arada. Təbii, yəni bu artıq mexaniki problemin də o da nəzərə alınmalıdır. Mexaniki yol bağlı olmamalıdır. Yaxşı. İndi biz süni mayalanmanı müzakirə edəcəyik dedik və gələn suallar bilirsiniz hansı yöndədir? Bunu deyirlər, istənilən sonsuz cütlüyüdə süni mayalanma ilə uşaq olarmı? Ən çox verilən suallardır. Süni mayalanma ilə olan uşağın digər uşaqlardan fərqi nə olacaq? Və hansısa bir xəstəliyi, hansısa bir narahatlığı və s. və ilaxır olacaqmı? Biz bütün bu sualları və eyni zamanda zənglər də gəlir. Onları hamısının reklamdan sonra daha rahat cavablandıraq. Olarmı? Olar. Yəni çıx alacaq, daha rahat geniş zaman kəsiyində bunu cavablandıraq. Kimin sualı varsa işləyəcəyik. Bir balaca səbir, qısa bir reklam fasiləsindən ayrılırıq. Yaşamaq gözəldir. Bu gündə, bayram günündə də öz yayımını davam etdirir. Canlı yayımdayıq, saat 4-ün yarısına qədər studiyada olacaq. Canlı yayımız davam edir. Qısa reklam fasiləsindən qayıtdıq geriyə və süni mayalamadan danışırdıq. Buna getirib çıxan səbəblərdən danışırdıq və bu proses əslində özü nəyə ehtiva edir? Burada hansı məsələ sünidir? Yəni insanlar hansını nədən qorxmalıdırlar, nədən qorxmalı deyillər? Yəni bunların hamısını biz toxunacağıq. Sevgili xanım studiyadadır, dəyərli mütəxəssisimiz. Canlı yayımımızda sizin suallarınızı eşitməyə hazırıq. 585-35-15-də. Siz əmr edə bilərsiniz və bizdən həkimdən soruşa bilərsiniz. Efirin verişin sonuna qədər, saat 4-ün yarısına qədər. Və biz məsələnin 10 nüansında qaldıq ki, əgər kişidən dolayı bir problem olarsa, sperm problemi olarsa, siz buna aşılama yoluyla hardasa kömək eləyə bilirsiniz cütlüyə. Yox, əgər kişi tərəfdən deyilsə, xanıma bağlıdırsa və müxtəlif səbəblər varsa, bu zaman nə edəcək doktor? Bizim yanaşmamız nə olacaq? Belə deyim, sonsuzluğu başlasaq, bunun ucu bucağı yoxdur. Yəni? Yəni, onun səbəblərin ucu bucağı yoxdur. Bəli. O da sonsuzdur. O da sonsuzdur. Əsas suni mayalanmanı kimlər edirik? Borusu olmayan, yumurta rezervi az olan, evlilik müddəti 3 ildən çoxdur. 3 ildən çoxdur. Hər şeyləri normaldır. Sperm gözəl, boru gözəl,
yumurtalar gözəl, hamiləlik olmur. Bu, səbəbi bilinməyən sonsuzluqdur. 3 ili geçirsə, ondan sonra bu xəstələrdə genetik bir problem varsa, bu xəstələrə biz suni mayalama təvsiyə edirik. Suni mayalama necə olur? Adı sunidir, amma suni heç bir şey yoxdur bu işdə. Biz xanımdan yumurta yetişdirib yumurta alırıq, yoldaşından sperm hücrələrini alırıq və laboratoriyada bunu döllüyürük. Yəni, qadın orqanizmində deyil, kənarda? Kənarda. Yəni, o borudakı olan bütün proseduraları biz laboratoriyada eləyirik. Mən buradakı slaytla göstərmək istəyirəm sizi. Göstərək, doktor. Suni mayalama, bu yumurta toplama. Yumurtanı böyüttük bir 15 gün içində, 12 gün içində bu yumurtalar böyüdülür iğneler vasitəsilə. Normalde her kadın bir yumurta üretir bir ayda. Biz bu hanımın yumurtalığın içinde neçə dənə folikul varsa, antral folikul deyir, yetişmemiş folikul varsa biz iğnelerle bu yani dermanlarla hamısını böyütmeye çalışırıq. Ya bilir yani bu proses kifayet kadar maraqlı prosesdir ve eyni zamanda da yani bu Belediyeye de rahat proses değil, daha geniş etrafı daha şu bir zengimiz var. Olur. Cevaplandırmak mümkün değil. Alo. Alo. Gülnar Hanım, salam. Salam, salam. Her vaxtınız xeyir olsun. Salamlayıram sizi de, doktorunuzu da. Teşekkürler, buyurun. Mən sağlam, məhz endometriozla bağlıdır. Elə bil ki, mən özümdə də səndim endometrioz olub, biz bunu bilməmişik de. İlk hamiləliyimi keçirmişəm, normal. 20 yaşım olub. Oğlum olub bir dənə, amma ondan sonra düşük halları baş verdi məndə də. Boru hamiləliyi keçirdim keçən il, yanvar ayında. Sonra aşkar elədilər ki, məndə endometrioz oldu. Bir endometrioz əməliyyat elədilər məni, endometriozu təmizlədilər. Hal-hazırda elə bir ki, 8 həftəlik hamiləyim. Mən indi bilmək istedim ki, həkim deyir ki, düşüş riskləri çox böyükdür. Bilmək istedim ki, elə bir risk varmı məndə hal-hazırda yenə? Yəni, və yaxud da endometriozu məndə təmizlədilər, müalicəsini aldım, yenə ola bilərmi? Endometrioz sizin... Sualınız var mı? Yox, sualım yoxdur. Aydındır. Televizordan izləyə bilərsiniz. Dəstək alsın. Aha, endometrioz sizin müalicəsi ilə hamiləlikdir. Əgər bu xanım hamilə qala bilibsə, bu hamiləlik, bu endometriotik ocaqları söndürür. Niyə? Progesteron üretir çünki. Hamiləlikdə həm ciftdən, həm də bu sarı cisim dediyimiz bu yumurta oradan progesteron üretilir və bu progesteron bu endometriozis ocaqları bir şəkildə dayandırır. Təkrar oluna bilərmi? Oluna bilər. Çünki bizim gördüyümüz ocaqlar var və görmədiyimiz hücrə şəklində ocaqlar var. Bəlkə 2-3 ildən sonra onlar yenə kist bir şəklində gətirib çıxarda bilər. Amma xanım hamilə qalıbsa, məncə bunda bir problem yoxdur. Artıq 8 həftə etdi, sağ salmaq, böyüdün, qucağınızı alın. Bu hamiləliyin özü sizin endometriozis xəstəliyinizin bir müalicəsidir. Artıq problem yaşamayacaqsınız. Amma hamiləlikdən sonra sizin endometriozis, yəni endometrioma kistlərin əmələ gəlmə, yaxud da endometriozis əmələ gəlmə riskləriniz yenə də var, təkrarlana bilər. Qarşısını almaq mümkündürmü, doktor? Qarşısını almaq ya bu xəstəni biz menopoza soxuruq dərmanlarla, ya da xanım hamilə qalır. O qədər. Başqa variantı yoxdur. Sualar varsa yenə işləyəcəyik. Zəmrə bilər 585, 35-15-ə yaxşı. Bu prosesdən danışırdıq. Böyütdük folikulları. Folikul, yəni uzidə gördüyümüz, bu bizim ultrasondur. Burada yuvarlak-yuvarlak pətək kimi biz şarikləri görürük. Bunların hamısı folikuldur. Folikulun içində yumurta var. Onu heç bir cihazdan görmək olmur. Sadəcə, biz bu ultrason aləti ilə bu yumurtaları yığdıqdan sonra, yəni folikulların suyunu boşaltdıqdan sonra, burada görürsünüz yumurta, bu suyu boşaltdığımızda yumurta da gəlir. Göndəririk bu suyu tüplərin içində. Laborant embriyologumuza, o bizə deyir ki, bunun içində yumurta var, yoxsa yoxdur. Çox nadir xəstəliklər olur ki, heç yumurta üretilmir. Çox nadir olur. Var, amma çox nadir. Bunları aldıqdan sonra həmin günü yoldaşı sperm verir və biz bunu laboratoriyada mayalayırıq. Keçirik mayalanmaya. Digər slayda alabilir miyiz? Növbəti görüntünüz, zəhmət olmasa təqdim edək. Növbəti görüntümüz. Biz laboratoriyada gördüyünüz kimi yenə biz bu iğnə ilə bu folikulları boşaldırıq və hücrələri alırıq. Bir dənə daha zəhmət olmasa keçərdi digərinə. Biz bunları aldıqdan sonra döllüyürük. X-i yöntəmi ilə. Öncədən nə edir? Bu yumurtanı alırdıq. Biz solüsyonlarımız var. Onun içində bir damla ilə sperm damladırdıq. Öncədən.
Bu 2008'lere kadar olup bu iş. Bu yöntem klasik yöntem deyilir. Bunlar özü üzerine döllüyor. Yani sperm özü yumurtanın içine geçir. Ondan sonra X'in yöntemine geçip. Niye? Çünkü kişi infertilteye, kişi sonsuzluklarda sperm sayısı azdırsa bu klasik yöntem mümkün değil. Eğer siz bana sorsaydınız 93. illerde bana sual verseydiniz ki azospermli hasteler uşaq sahibi olabilir mi? Diyeceydim yok. Ama indi onu demirəm. İndiki mesajı yani spermde hiç yumurta sperm yoktur. Biz o hastalara bizim endo urologumuz muayene edir. Muayeneden sonra urolog bize deyir ki bu insanın hayat çerterek yani TSE ameliyatı olarak içeriden parça alınır. O parçanın içinde bir hücre tapırıq. Bir tapırıq, üç tapırıq, beş tapırıq. Miqdarı çok azdır. Klasik yöntemle bu mayalama mümkün değil. Orada bir yeterince bir sperm kütlesi lazımdır ki bu yumurtanı deşip keçsinler. X-i yöntemi sırf bu insanlar içindir. Ve X-i yöntemi artık bütün laboratuvarlarda keçirler bu yönteme. Niye? Hem erkek yani kişi infertiliteye bir kömektir. İki, bu şekilde hamile kalma yani döllenme şansı yüksektir. Bu şekilde spermin... Bunlar pasiyentin özünün seçimden bırakılan bir şeydir. Yani değil. Ki... Değil. Hansından bizim... istəyirsiniz? X, Y, Z, klasik M. yöntem artık demək olar ki olunmur. Herkes X-i yöntəminə keçib. Bu artık daha sağlam bir üsul. Laboratoriyaların bir üsuludur. Yani o klasik yöntemi demək olar ki kimsə eləmir. Doktor, burada anlamadan... ikinci mərhələnin prosesini de siz edirsiniz. Yani onun götürülməsi və mayalanması. İlk növbəti biz alırıq. Yani yumurta alınmağını biz alırıq. X-ini bizim embriyolog eləyir. Yani biz müşterek işleyelim. Aslında suni mayalamanın üreği elə embriyologdur. Yani onun elinde bu işler baş verir. O sperm seçir, o döllüyür. Yani bizim laboratoriyanın, yani suni mayalamanın üreği embriyologdur. Sizin ne kadar güzel embriyologunuz olsa o kadar keyfiyyatlı embriyonlarınız olur. Ve bunu xüsusilə de vurgulayaq. Aslında həmin mühiti siz görsəniz, doktorların işlediği, oranı xüsusilə vurğulamaq lazımdır. Mən şəxsən dəfələrlə orada çəkilişlərdə olmuşam. O qədər həssaslıqla yanaşırlar həmin mühitə. Orada səsin olması belə, artıq hərəkətin olması, işıqların olması. Yəni orada sizin sağlam övlad dünyaya gətirməniz üçün mütəxəssislər maksimum əlindən gələn eləyir və özləri də şəxsən buna riayət eləyirlər. Çox. Yəni hətta suni mayalama mərkəzi qurulunca heç bir şəkildə metro keçişinin üstündə olunmur. Bəli. Onun titrəşimləri onun döllənməsində problem yaradır. Hətta bu qədər dəqiqdir. Bu qədər dəqiq, parfümlü şəkildə laboratoriyaya girmək yasaqdır. Bəli. Sizin parfümünüz oradakı embriyonları məhv eləyə bilər. Yəni çox həssas bir yerdir. Biz hər zaman pəncərələrdən çəkərdik həmin otaqları. İşıq yandırmaq olmaz, səs olmaz. Ancaq buradan şüşədən çəkə bilərsiniz səssiz, sakitcə. Buyurun. Bilək ki, bu proses oldu. Oldu. Keçirik digər slayda. Bu hücrə başlayır döllənməyə. Əsas iş burada başlayır. Döllənmənin bütün bizdən fərqli, yəni bizdən çox mərkəzlər var, yəni Bakıda və Azərbaycanda mərkəzlər var, suni mayalı mərkəzi. Bizim özəlliyimiz nədir? Biz embriyonları 5-ci günə qədər böyütmək istəyirik. Nədir 5-ci günə? Çoxsu 3-cü günə qədər gətirilir, yəni 8 hücrəliyə gətirir, 8 hücrəli bir embriyonu köçürür, transfer eləyir. Fərqi biz, nədir? Fərqi deyim, 8 hücrəli embriyonu demək olar ki, çoxsu gəlir. Çoxsu böyür. Anormal, əyri, düzgün, nə olursa olsun 8-ə, yəni 3-cü gününə qədər gəlir. 3-cü günə gəlməyən embriyonlar yumurtanın keyfiyyətini pis olan xəstələrdə gəlmir. Yəni yumurta keyfiyyəti çox pisdir, 3-cü günə qədər gəlmirlər. Digər günlər 3-cü günündən sonra spermin keyfiyyəti başlayır işləməyə. 3-cü günündən sonra 5-ci günə qədər blastokistə qədər böyüyən embriyonların sayısı çox azdır. Yəni 10 embriyondan 4-ü, 3-ü anca gəlir. Amma bu 5-ci günə qədər gəldiysə, bunun yaşama şansı çoxdur. Bunun tutma şansı çoxdur. Bu 5-ci gün blast. Gəldiysək, bir də bunun keyfiyyəti var. A kateqoriyası var. A kateqoriyası bu ən gözəl embriyon sayılır. Və bunun tutunma şansı çox yüksəkdir. Mənə xəstələr gəldi, deyir ki, doktor, mən şansım nə qədərdir? Mən onlara hər dəfə deyirəm. Sizin şansınızı mənə, sizin embriyonlarınız deyəcək. Mən baxıram, xanım 40 yaşındadır. İlk baxışda 2 dənə, 3 dənə yumurtası var. Mən buna deyirəm ki, mən sizə çox deyə bilmirəm. 20 deyə bilərəm şansınız. Amma
Bu xanımla biz elə gözəl embriyon alırıq ki, mən o 20 yaşındakı bu 20 yaşındakı xanımdan 20 yumurta alıram, oradan bir şey çıxmır. Deyirəm ki, sizin o xanımla şansınız qat-qat çoxdur. Mənə əsl şansı verən, tutmağım yani nəticəsini gözəl göstərən bu 5-ci gün blastokist dediyimiz embriyondur. Yəni burada hardasa orqanizmin yaşı yox, orqanizmin belə deyə də keyfiyyəti. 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 Belə bir şey də var. Xanımların 35 yaşına, yani 30 yaşındakı xanımların 2 yumurtadan birisi keyfiyyətli olur. 30 yaşında. 35 yaşında 4-dən biri keyfiyyətli olur. Getdikcə bu şans azalmağa. 40 yaşındakı xanımlarda 6-sından biri. 45-ində 20-sindən biri. Bir də bir şey var. Mən 45 yaşındakı xanımdan 20 yumurta ala bilmirəm. Mən ondan alsam 3-4 yumurta. Bu nə deməkdir? Şans faizi. Yəni 45 yaşındakı xanımın hamilə qalma şansı suni mayalamada bilə çox aşağıdır. Bunun dəfalarca suni mayalama olub, o keyfiyyətli yumurtanı tapıb və onunla hamilə qalmaq məqsədimizdir. Burada o keyfiyyətli yumurtanın tapılması mütəxəssisə mi bağlıdır eyni zamanda? Yəni ola bilərmi ki, məsələn, yaxşı embriyonoloqdur ya da yaxşı burada mama ginekoloqdur, yəni bu prosesdə iştirak etməlidir, yoxsa bu artıq şansa baxan bir şeydir? Belə deyim, ən çox bizi incidən, suni mayalamada ən çox incidən yaşdır. Yaş. Bizi bütün dünyada hər şeyin öhdəsinə gələ bilirik, yaşın öhdəsinə gələ bilmirik. Yaşın bizə verdiyi keyfiyyətsiz yumurtanın öhdəsindən gələ bilmirik. Spermin içindən biz milyonun içindən keyfiyyətsini seçə bilərik. Onun müxtəlif texnikaları var, yəni necə seçmək olar, necə tapmaq olar. Amma yumurtanın həm sayısı az olduğu üçün və onun seçilməsində də çox böyük bir şansımız yoxdur. Yəni xanım bizə nə verdiksə, biz onlarla işləmək məcburiyyətindəyik. İstənilən halda kişi ilə dolanmaq daha rahatdır. Kişi ilə sonsuzluğu müalicə eləmək daha rahatdır. Doktor, elə isə onda demək olar mı ki, məsələn, cütlüklər var ki, 8 il, 10 il övlad sahibi ola bilmirlər. Demək ki, bu illəri gözləməmək lazımdır. Maksimum tez müraciət etmək lazımdır. Yəni, illər bizdən alır. İllər alır. Yəni, dediyim kimi, kişilərə bu il heç bir fərqi yoxdur. Bəli. Xanımlardan gedir. Bəli. Yəni, xanımın yaşı hər şeyin başındadır. Ya bütün istəyirsiniz ən gözəl laboratoriyanız olsun, ən gözəl dərmanlar istifadə eləyəsiniz, ən düzgün bir şəkildə yumurtalarınızı eyni şəkildə böyüdəsiniz, amma onun içindən çıxan yumurtanın keyfiyyəti yenə də 20 yaşındakı kimin olmur. Ona görə xanımlardan bura deyirəm, yəni olsun, kariyeri biz də eləyirdik, mən də geç getdim, amma yəni ilk öncə uşaq sahibi olmaq istəyirsinizsə tez evlənin. Evlənmə şansınız yoxdursa, bir səbəblərdən yoxdursa, bir müayinə olun. Yumurta sayınız yetərincidirsə gözləyə bilərsiniz, amma yetərli deyilsə ən azından dondurun. Yəni bəli, alın bu yumurtaları, dondurun, saxlayın. Yəni bu texnologiya bu gün istifadə olunur, bu var. Olunur. Olunur və çox gözəl bir nəticələri olunur. Həm sperm saxlanılır, həm yumurta saxlanılır. Məsələn, xərçəng xəstəliyi keçirən, hepatit keçirən o xəstələrdə yumurta yığıb sperm yığma çox Gəl belə deyək, qısa bir reklam ayrılacaq, ondan sonra bu qaldığımız andan sonraki prosesdən danışacaq. Qısa reklamlar. Sevgili xanımdan, bayaq reklamdan əvvəl biz o suni mayalandırma prosesinin ilkin mərhələsindən danışırdıq. Bundan sonra soru olan mərhələ çox maraqlıdır. Bundan daha çox maraqlıdır. Daha çox maraqlıdır. Belə deyək, bizim mərkəzdə Azərbaycana ilk dəfə gətirilən genetik tarama testləri gəldi. Yəni, bu nə verir? Yəni, nə verir? Bizim bu blastokist gördüyümüz embriyonu biz dəfələrcə bəlkə bir dəfə, iki dəfə verir, tutmur. Səbəbi nədir? Bunda genetik bir problem var. Bunu əvvəlcədən bilmək, öyrəmək olmur. Biz şəkilinə baxırıq. Ha, gözəldir. İstədiyimiz ölçüdədir. İçi şəffafdır. Və keyfiyyətini deyirik, gözəldir. Amma içinin genini biz görmürük. Biz bu embriyonu verdikdən sonra, əgər bunun genetik olaraq bir problemi varsa, o tutmayacaq. Tutsa bilə düşük olacaq. Düşük olmasa bilə bu uşaq xəstə olaraq dünyaya gələ bilər. Yaşı çarə nədir? Çarə bizim mərkəzimiz Azərbaycana ilk dəfə gətirən, yəni ilk olaraq NGS bir tarama testidir. Bu nədir? Bu, öncə PGD vardı, yəni bütün mərkəzlərdə o var. Embriyonu qoymamışdan qabaq, bunu genetik olaraq yoxluyurlar. Ondan sonra qoyurlar. PGD nədir? Bu 3 günlük embriyonlar. Digər slaytlarda mən sizə təkrar göstərim.
Dəhşət dostlar, ORF-də zəhmətlər varsa, zəhmət olmasa qoşun efirə, biz cavablandıraq. TGD dediyimiz, bu bizim transferimizdir. Bunu mən sonradan göstərəcəm sizə. Bir dahaki aşamaya keçək. Bir növbəti stadiyə təqdim edin dostlar. TGD, yəni 3 günlük embriyondan parça alınır. Orada 8 dənə hücrə var. Bir hücrəsi alınır. Alınıb, bu embriyon dondurulur, bu hücrə gedir genetik olaraq taranmağa. Yoxlamağa. PGD nə yoxluyur? 9 dənə xromosomun xəstəliyini yoxluyur. 9. Budur. Yəni, biz bu şəkildə burdan bir hücrəni götürüb onu göndəririk. Bu mikroskop altında aparılan prosesdir. Hər şey mikroskop altında. Yəni, çox incə bir işlərdir bunlar. PGD bizə nə verir? PGD bizdə bu xromosomda xəstəlik varmı? Yəni, bu uşaqda daha çox geniş görünən bir xromosom xəstəliklər varmı? Biz bunu deyil, biz 5-ci günə qədər böyüdürük. Bir dahaki slayt zəhmət olmasa. 5-ci günə qədər böyüdürük, bu bir. Yəni, bunun artıq tutunma şansı çoxdur. Bir də bunun üstünə. Bunu alanda biz hücrə alırıq. Yəni, embriyonuna bir miqdar zərər veririk. Çünki onun bir hücrəsini alırıq. Təbii. Digər slaytda göstərdiyimdə, biz embriyonun özünün içinə toxunmuruq. Biz placenta dediyimiz, placenta yəni eş deyirik, uşaq eşi. Onun əmələ gələn yerindən parça alırıq. Xatırladın, cift deyirlər, da? Cift. Onun əmələ gələn yerindən parça alırıq. Yəni, embriyona toxunulmur. NGS nədir? NGS 9 xromosom deyil. Bu xromosomun içindəki olan genləri tək-tək incəliyir. Yəni, 7-9 xromosom deyil, bütün xromosomlar yoxlanılır. O yetməmiş kimin, xromosomların içindəki genlər yoxlanılır. Yəni, özür istəyirəm, bunlar hamısı, əgər bu sünüm aylandırma vasitəsi ilə bir ailənin övladı olacaqsa, həmin övladın da dünyaya gəlməsi, sağlam dünyaya gəlməsi, bunlar vacibdir bunun üçün. Yəni, dünyanın politikası tək embriyon verib, keyfiyyətli embriyon vermək politikasıdır. Azərbaycan hələ də 3 embriyon verək, 5 embriyon hamilə qalsın, alqış eləyək edək. O deyil. Suni mayalanma o deyil. Suni mayalanma tək embriyonla sağlam uşaq qucağına almaqdır. Belə bir üsullar var da, yəni bir kəmiyyət və keyfiyyət məsələsi. Bu çox yerdə istifadə olunan, çox sahədə istifadə olunan bir şeydir. Bir şeydən çox nəsə əldə etmək üçün bir çox xərc qoyursan, deyirsən, nə olar olar Allah bərəkət versin. Birisən deyirsən ki, birini eləyim, amma daha keyfiyyətli eləyim. Az və keyfiyyətli. Bu o məsələdir. Telefon xəttində tamaşaçımız var. Alo. Salam, xanım. Salam, hər vaxtınız xeyir olsun, Şəhlə xanım. Buyurun. Xanım, mən sualım həkiməkdir. Təbii ki, xanım, buyurun. Yəni, mən qorxmaq deyirdim ki, məndə inkişafdan qalır. 5-ci hamiləlikdə artıq inkişafdan qalır. Amma ki, biz genetik analizda vermişik, yəni təbəbi bilinmir. Həkimdən qorxmaq deyirdim, 7 həftəyə çatanda ürək döyüntüləri dayanır. Yəni, onu sual vermək istərdim. Səbr edin. Bir saniyə gözünün telefon xəttində dəstək asmayın, zəhmət olmasa. Sual yoxdur, təşəkkür edirik. Yoxdur, aydındır. Aydındır. Yəni, bizim xəstələrimizin bir yarısı bu şəkildə gəlir. Təkrarlayan düşüklər. Səbəbi nədir bunun? Səbəblərin 90%-i genetik problemdir. Xanım deyir, bizi genetik yoxlayıblar, bizdə bir şey yoxdur. Amma bu, xromosom baxılıb, kariotip baxılıb. Kariotiplə bizim elədiyimiz NGS-nin arasında fərq var. Kariotip dediyimiz bu xromosomların baxılmasıdır. Onun geninə baxılması deyil. Xromosom nədir? Sayı neçə saydı, düzgün saydı mı? Qısa ayaq varmı, uzun ayaq varmı? Bunlardır. Amma bu uşaqda əgər dəfalarca düşüklər olursa, biz bir, genetik fikirləşirik. İkinci, bizim xəstələrimiz daha çox bizə deyirdi, laxtalanmam çoxdur. Səbəb o ola bilər. Üç, uşaqlığın içindəki bir problemdən ola bilər. Yəni, təkrarlayan düşüklərin səbəbi çoxdur. O xəstədə tapıb, ona yönəlik müalicəsi lazımdır. İlk öncə də biz genetik fikirləşirik. Yəni, əgər təkrar-təkrar bu düşürsə, demək, bunun əmələ gəlməsində bir problem var. Gəlir 4-5-6 həftəsinə qədər dayanır. Düşük fərqli, uşağın ürək döyüntüsü dayanma fərqlidir. Düşüklərin çoxusu uşaqlığın içindəki anormallıqdan asıldır. Tutuna bilmir, düşür. Amma ürək dayanması uşağın özündə problem var. Ondadır. Doktor, elə isə həmin anda həmin uşaqdan mı nümunələr götürülür? Nümunə alınır. Cift mi araşdırılmalıdır? Nümunə alınır, bir.
bizim bazı bir recombine dediğimiz bir testlerimiz var. Hele de bu cütlük kohumdursa, bunların taşıdığı bir gen var, gen anormallığı var. Özlerinde bir şey yoktu. Başkasıyla evlense de bir şey olmaz. Normal uşak da olar. Ama birbirine evlendikleri için o hastalığı olarak çıkıyor öne. Bunları yoklayıp ne olduklarını tapıp ondan sonra bizim bir hastamız vardı. 8 defa suni mayalama eleyip blast şekline getirip verilip yine de olmayıp. Biz bu blastları yokladık. Hamısında aynı hastalığı çıktı. Biz o hastanın özünün kromosom taramaları olup normaldir. Biz o aldığımız neticeye göre ikisinden birinde genetik hastalık tapdıq. Yani bunların neticesi yine de yoklanarak demek olar ki, genetik olarak yoklamak. Yani suni mayalanmanın bize genetik de karışıp bu işin içine, bu olup mucizevi bir şey. Yani suni mayalama bir kelime olarak bitmir. Bu mucizevi ve derya olarak bir şeydir. Genetik olarak. O insanlar bunu mexaniki bir proses olarak düşünmesinler. Değil. Ki bu bir o kadar prosesi güzel mexaniki bir kenarda demektir, değil artık. Çok güzel bir işti bu. Düzgün insanların elinde bu çok güzel ve çok değerli bir iştir. Ama yanlış insanların elinde bu çok facevi bir şey gelip çıkartabilir. Doktor, madem biz genetikadan belə xəstəliklərdən danışdıq, məsələn bizim dəfələrlə efirimizə müraciətlər olub bu cür, tutalım ailənin 4-5 xəstə övladı dünyaya gəlib ard-arda ya da ki ilkin halda artıq övlad xəstə olaraq dünyaya gəldi və ciddi bir problemi var ya da hansısa bir sindromla doğulub. Deməli ki, həmin ailələrin də sonsuzluqda nəslı olmayaraq süni mayalanmaya getməsi önəmlidirmi? Bizim 20% xəstələrimiz budur. Mənim ən sevdiyim xəstə profili budur. Mən bu işi həddindən artıq çox sevirəm. Yəni, insanların xəstə uşağı olanlar gələn var, özlərində genetik bir xəstəlik tarayan, yəni tarayıb tapanlar var. Yəni, dediyim suni mayalama gəlin sizi hamilə bıraxaq deyil. Bunun bu tərəfi çox gözəl bir şeydir. Genetik işi çox gözəl bir şeydir. Məsələn, tapdıq, bu əgər mən 5 günlük embriyondur, genetik olaraq sağlamdır, bunun tutunma şansı 90%-dir. Bu da olmadı. Keçirik nəyə? Bir blast verdik, iki blast verdik, tutmur. Bir daha verdik, tutmur. Normalda xəstələrin, qadınların embriyonu tutma sahadı var. Tutma sahadı. Çox qısa bir şeydir. Buna hazır olduğu bir müddət var. Sadəcə bu 24 saat içində bu uşağı qəbul edə bilər. Bəzi xəstələrdə bu 20 verdiyimiz standart protokolların bir 90% qadınlarda odur. Yəni saat budur. Biz təxminən bilirik. Bəzi xəstələrdə o deyil. Biz bu xəstəyə ERA testi edirik. ERA testi nədir? Uşaqlığın içinin reseptorlarının tutunma sahadını mənə deyir. Yəni, dəfalarca suni mayalanma. Bunu da müəyyənləşdirmək mümkündür. Bu da genetik bir taramadır. Bunu tam sahadını, sahad neçədə mən bu embriyonu qoysam, bu embriyonu tutacaq bir nəticə verir. Yaxşı. Mən əminəm ki, sizə bu sualları bu proseslə bağlı müraciət edən hər kəs ünvanlayır. Bəziləri məqsədli olaraq bu üsulları atırlar. Bu da cins məsələsi. Cinsiyyət. Cins və uşaqların sayı. Valideynlərə də çox maraqlıdır. Bu niyə əkizlərdir, niyə üçəmlər? Cinsiyyət çox asan bir şeydir. Həm PGD-də, həm NGS-də cinsiyyəti verilir. İstəmi varsa o çox asan bir şeydir. Cinsiyyət ən asan suni mayalamada genetik taramalardan biridir. NGS bu, baxdığımız NGS həm cinsiyyətin deyir, bir önəmli faktor daha bu embriyonun mitoskorunu deyir. Mitoskor nədir? Embriyon böyümək üçün bütün gücünü sərf eləyir, 5-ci günə qədər anca çatır. Yəni, bu bütün energiyasını sərf eləyib. Mən bu uşağı, yəni embriyonu qoysam, orada tutmayacaq. Onu mənə göstərən test bir də NGS-dir. Mənə, bu hələ bütün energiyasını pozmayıb, aktiv uşaqdır, aktiv embriyondur və keyfiyyətdir embriyondur, sağlam embriyondur, bu embriyon tutacaq və sağlam böyüyəcək. Bunların hamısı çox gözəl bir şeylərdir, çox gözəl. Yəni, bizim genetik taramanın bizə verdiyi bir hədiyədir bu testlər. ERA testidir, NGS-dir. Azərbaycanda bizim mərkəzdə olunur. Bizim mərkəz sadəcə mərkəz olaraq deyil. Bizim arxamızda bahçıcı qrupası var. Nədir o? 8 ölkədə olan, filialı 8 ölkədə olan bir markadır artıq.
dünyada bütün yenilikler ilk onlardadır, bizdedir. Fulya'daki bahçecide ne olursa o da bizde var. Beraber bütün. Avrupa'da ne gelirse ilk bizde var. Gece bu Azerbaycan'da var, bu mümkündür. Yani, bir daha Azerbaycan'ın Bakı'da, Bahçeci Klinikası'nda olunan işler Avrupa'da, Fransa'da olunan işlerle aynıdır. Bizim onlardan hiçbir farkımız yoktur. Neticelerimiz aynıdır. Testlerimiz aynı yere gelir. Teknoloji aynıdır. Teknoloji aynıdır. Yani bizim o bizim merkez bütün merkezlerden farklıdır. Bizdeki olan laboratuvar teknikası. Bizim laboratuvarda embriyoskop denilen bir şey var. Hı hı. Nedir o? O bir inkubatordur. Normalde ne yenirler? Embriyonları döllürler. Onun bölünme sahadı çok önemlidir. Eğer embriyon düzgün sahadında bölünmürse burada normallık vardır. Bunu tespit eleme için her 24 saatte bir çıkartıp embriyolog mikroskop altında bakır normalde. Bu neye zararlıdır? Hem embriyonlara zararlıdır. Çünkü hava teması olur, gir çık, pozulur. Bir de sahadını görmeyebilir. Mesela 24 saat sonra görür bu embriyon ama bu saatin içinde bölünüp onu bilmir. Görmür embriyolog. Metaskor dediğimiz yani embriyoskop dediğimiz bir alet. Her embriyonun başında bir kamera var. O yani bu kamerayla bölündüğü saati görür. Ben onu görür. Gösterebilirim size bu aleti. Yani belirli yedim. Onu reklamdan sonra göstereyim. Olar. Hele reklamı gösterir sonra onu gösteriyorlar. Kısa bir reklam faslı sanırılır. Müzakirə çok maraqlıdır. Biz de biraz sonra aynen böyle böyle dikkat kesmişi bile bakırız. Sual olanlar 585-35-15 yığaraq öğrenebilirsiniz, soruşabilirsiniz, derdinizi paylaşabilirsiniz ki düşünürüm ki bu artık öyle bir texniki, eyni zamanda elmi nailiyyətler elde edilmiş ki bu artık dert de değil. Kısa bir reklamdan sonra etrafı devam edeceğiz. 4'ün yarısına kadar. Bugün ise bizim qonağımız Sevil Hanım'dır. Sevil Hanım'la biz süni mayalandırma prosesinin ne derecede tutar tutmazlığından tutmuş her şeyden danışırıq. Bayağı belediyede bir proses bari de danıştı ki, hətta o izlenerek 24 saat ərzində bunun hazır olması, neynəməsi, bunları hamısı nəzərdə alınır. Ne zaman bölünməsi? Və yəni burada artıq... Xüsusi kameraların köməyi ilə. Hə, yəni bütün o belə deyək, ehtimallar nəzərə alınır. Yəni bizim xanıma köçürdüyümüz embriyondan əmin olmalıyıq. Yəni bunun xəstə olma ehtimalı olmamalıdır. Maksimum bunun üstündə işlənilir. Yani mən görürsün, cihaz... təbii proseslə bunu belə yan-yana qoyub düşünəndə onu təbii prosesin nə qədər belə... Belə deyim, soruşurlar, normal hamilə qalan uşaq, yəni hamiləliyi qalan uşaqlarla suni mayalanmanın olan uşaqların arasında fərq var mı? Var mı? Deyirdi, yoxdur, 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 indi var. Nə var? Suni mayalanmanın uşaqları, genetik olaraq yoxlanmış uşaqlar sağlam olurlar. Yani onların en azından gelecekte genetik bir problem yaşamaları yoklanmış olmalıyor. Yani bu uşaq artık yoklanmış olur. Bunun hasta olma ihtimali çok çok az, sıfırlara yakındır. Yani bazı bizim görmediğimiz bir şeyler var o hiç. Ama 99% bu uşaq sağlamdır. Ona göre normal hamilelikle suni mayalanma hamilelerin arasında uşaq pis değil, daha da yaxşıdır. Bizim bu cihazdan danışaq. Bu 24 saat değil de bu embriyonun büyüme müddeti boyu bize gösteren bir şeydir. Yani 5 gün bizde embriyon büyürse, bazı merkezler 7 güne kadar büyüdürler. Ama en idealı 5 gündür. 5 günden sonra etrafındaki bir kabığı yırtıp çöle doğru çıkır. O andaki verilen embriyon tutur. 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 Yani o yırtıp çıkma isteyen zamanı biz embriyonu gönderirse uşaqların içine o orada tutur. Çünkü yırtılıp çıkıp artık tutulmaya yer axtarır. Deməli, onun tutma ehtimalı da məhsul vaxtının da doğru nəzərə alınmasından nəzər. Asılıdır. Bəli. Bu bizim embriyoskopumuzdur. Embriyoskop timeslap'ın bizə verdiği bir cihazdır. Yəni, sürekli kamera altında izlenen bir embriyonlardır. Saatini düzgün görürük. Bir çıx olmur bu embriyonlarda. Onlar bu konteynerin içində büyüyene kadar kalırlar. Eyni mühitdə. Çünkü mühit de çok önemlidir. Biz ne kadar da ana bətinin içine oxşar bir mühit yaratsaq da
bir miktar da bilmediğimiz bir şeyler var. Tabii. Ha bir gir çık da olsa yani şeyden çıkardırıq, küvez çıkardırıq, koyuruq, bakırıq, tekrar koyuruq içine hava temasında tabii. O pozulur. Burada bile bir şey yoktur. Ha, bu da %100 uşaqlığın içinin ortamı değil. Ama ona yakındır artık. Daha yakındır. Daha yakındır. Maksimum yaxşı mühit elde etmek. Bəli. Bundan dolayı da embriyonlar düzgün gelişir, düzgün büyüyür. Bundan başka embriyonlar büyüdü, NGS'sini yokladık, ERAS'ını yokladık, koyduk, tutmadı. Bu ne olabilir? Eğer hanım abort olubsa, enfeksiyon bir hastalığı geçiripse, bu uşaqlığın içinde öldürücü hücrelerin miktarı artır. Bunu yoklamak için... Abortu burada seslendirdiniz. Bu da önemlidir. Önemlidir. O endometrium içi kazındıkça bir yapışıklıklar əmələ gətirə bilər. Yapışıklıklardan dolayı bizim yerimiz yoxdur qoymağa embriyonu. Önce uşaqlığın içi hazırlanmalıdır. Ha, bu defalarca qaşınmalar olubsa, endometrit dediğimiz infeksiyalı bir xəstəyi keçiribsə, bu xəstənin uşaqlığın içində öldürücü hücrələr çoxalır. Bu CD56 testiyle, bu qanda da var, ama uşaqlığın içini yoxluyoruz. Yani biz uşağı içeri koyduğumuzda bu uşağı yad cisim olarak kabul edip bu uşağı məhv edir uşaqlığın için. Bunun müalicəsi var. Transfer olmadan, yani biz uşaqlığın içine uşağı koymadan biz xəstəyə özel bir dermanlar veririk. Bu dermanların sayesinde bu öldürücü hücrelerin miqdarı azalır ve verdiğimiz uşaq ora tutunur. Tutunur ve düşü ehtimalı azalır. Azalır. Doktor, bir de autoimmun problem olarsa, bəzən hanımlar belə bir problemi də yaşayırlar ya da cütlüklərin bir-birinə uyğun olmaması falan, bu zaman ne inirsiniz? Belə deyim, cütlüklərin bir-birinə uyğun olmama deyilən bir şey yoxdur. Yoxdur. Yoxdur, bizdə modadır. Bu forma səsləndirilir, bu söz səsləndirilir. Deyil, elə bir şey yoxdur. Bəs nədir o? Yoxdur elə bir şey. HLA baxılır. HLA nedir? HLA biz də baxırıq. Kimlərə baxırıq? Əgər bu insanlarda hemofiliya varsa, talasimiya varsa, xəstədirlərsə bu insanlar, bunların xəstə uşağı varsa, biz uşağa görə yeni bir uşaq hazırlayıb, bu uşağın o uşağa uyğunluğunu tapıb, bu uşağı xilas eləyən bir embriyon tapırıq. Xanım onu doğur və sağlam uşaq doğur, həm sağlam uşaq sahibi olur, həm də xəstə olan uşağını qurtarır. HLA o zaman baxılır. HLA nədir? Bu uşaqla bizim embriyonun arasında uyuşmazlığı yoxlayan bir testdir. HLA-lar, bunlar daha çox orqan transplantasiyonunda istifadə olunur. Hə, sən mənə uyğun gəlmirsən, yoldaşın sənə uyğun gəlmir deyib, xəstələrə əcaib bir şeylər eləyirlər. Elə bir şey yoxdur, tibdə elə bir şey yoxdur. Dünyada öyle bir şey elin olunmur yani bunun kanını alıp onu köçürmek deyilen bir şey yoktur. Öyle bir müalicələr yoktur. Çok yanlış müalicələr olunur Azerbaycan'da. Yani ben 10 aydır gelmişim onun 3 ayını ağladım. Ki insan hekim olarak öz vətəndaşına bunu eləməz. 3 ay mən bunlarla mübarizə apardım. Hələ də aparırıq. Olmayan şeyleri eləməsinlər. Çok güzel bir metodlar var. Çok güzel bir üsullar var. Bizim dediğimiz NGS'dir, bizim dediğimiz ERA'dır. Bunların hamısı insanların sağlığı üçündür. İnsanların düzgün, sağlam evlat sahibi olmak üçündür. Siz, bizim bu müzakirəni burada aparırıq. Bu bir kenardan farklı formada görünə bilər. Veriliş xatirinə düşünə bilərsiniz bunu. Bunu müəyyən məqsədlər naminə düşünə bilərsiniz. Yəni insandır da. Amma bu marifləmənin olması çox önəmlidir. Bəli, insanların məlumatlı olması. Dünən bundan xəbəri olmayan var. İnsan bugün artıq bu yayımı izləyir və xəbəri var. Yəni, çox önəmlidir. Mənim xəstələrdən də bir xahişim var. Kör-kör həkimə getməyin. Sizdə problem var. Düzdür, həkim deyilsiniz. Siz özünüzə diaqnoz qoya bilməzsiniz. Amma sizə bir şey deyilirsə, bunu bir araşdırın. Bu çox belə deyim, problemli bir şey deyil araştırmak. Bir internetin ucundadır. Ha, bir açıp bir oxusanız sizin odur mu? Var mı belə bir şey? Mənə olunan iğnə dərman olunur mu? Bir yoxlayın. Yani xəstələrin özü də tembeldiler bu mövzuda. Yani özlərinə qarşı diqqətsizdirlər, laqeyddirlər. Bilirsiniz, həm də bu proses o qədər belə çox mürəkkəb bir prosesdir ki,
məsələnin içində olmayan insanın beyni götürmür bunu. Olur, olur. Pasifte mənə gələn xəstələrin deyim bir 5%-ı artıq demək olar ki, mənim qədər bilir. Yəni mənim dilimdə danışır. Hə, prosesin içindədir. Hə. Yəni daha çox oxuyurlar. Hə, doktor belə də bir şey. Hətta mənə çözüm tapırlar ki, bəlkə bunu eləyək. Bəlkə onu eləyək. Hə, bunu da bilmişik, bu bizə yarayarmı? Müzakirə eləyirik. Amma mən hə, gəl sənin qanı ifrat, gəl sənin borbu yoyum. Elə bir şey yoxdur. HSG filmi deyirik. Yəni, daha doğrusu onlar var, amma doğru deyil. Deyil, yəni doğru deyil. Yəni, bu tip deyil. Bu şamanizm deyəcəm, yəni sözümdən utanmıram, amma şamanizm kimin keçir? Yəni bu tip deyil, təbabət deyil bu. Qanun var, kitab var, yazı var. Onlara uyğun bir işlər deyil bunlar. Aydındır. İndi biz birazdan vaxtımız yekunlaşacaq və zəngləri qəbul edə bilməyəcəyik. Suallar var, çoxlu suallar gəlir. Bizim telefon operatorumuz cavablandırır, mən eşidirəm. Biz verilişin sonuna qədər ekranda telefonları təqdim edirik. Amma siz indi telefonu götürüb, nömrələri götürüb, efirdən dərhal sonra, növbəti iş günlərində müraciət edə bilərsiniz, həkimin qəbulunda ola bilərsiniz, bu problemlərlə bağlı dərdinizi danışa bilərsiniz. Bəzən insanlar bu prosesin nə qədər elmi, vacib, lazımlı olduğunu duya-duya yenə də hardasa bir utanırlar, çəkinirlər, bu ilə bağlı sual verməkdən qaçırlar. Efirdən sonra bu nömrələri zəng vurmaqla siz əlaqə saxlaya bilərsiniz həkimimizlə. Ekranda təqdim edirik, verilişin sonuna qədər də orada göstərəcəyik. Bizə zəng vurmaq istəyənlər, yeni verilişin sonuna qədər əlaqə saxlamaq istəyənlər 585-35-15-ə zəng vura bilərlər. Yığa bilərsiniz bu nömrəni, bu şəhər telefonu və tam ödənişinizi biləsiniz. Bugün bizim qonağımız çox maraqlı bir müzakirə apardı bizimlə. Çox maraqlı, çox, yəni biz bəzən... Bu reallıqdır ki, biz yaşamaq gözəldir, sona ilə bərabər illər də apara-apara artıq bir neçə tibbi məsələ barəsində həkimdən incimesinlər, bir yara həkim qədər məlumat sahibiyik. Amma həddindən artıq bugün çox maraqlı və çox belə qeyri-adi məsələlər biz öyrəndik sizdən. Minnətdara gəldiyinizə görə. Yeni üsulların olması. Çox sağ olun gəldiyinizə görə. Və bütün bu üsulların Azərbaycanda aparılması çox önəmlidir. Yəni, mənim İnsanlar bundan ötürü onlara uzaqlara qaçmaması. Yəni, mənim bunu öyrənmək üçün illər geçdi. Yəni, illərim getdi. Və mən Azərbaycana qayıtdım ki, mənim xalqıma bunu eləyim. Və eləyirəm çox şükür. Yəni, düzdür, yeni başlamışam. Yəni, 11 aydır. Artıq uşaqlarımız var. Bizim xəstəmiz vardı. 4 dəfə hamilə qalıb xanım. 4 dəfə də uşağın beyni olmayıb. Başsız olub uşaq. Bunun genetik nə xəstəliyi olduğunu tapılıb, bunun üstünə biz sağlam embriyon tapıb, o şəkildə transfer edirik. Bütün bu proses Azərbaycanda aparılır, dostlar. Hamısı, bütün bu texnoloji yeniliklərin tədbiq olunması, bütün bu elmi proses Azərbaycanda aparılır. Var olasınız buna görə. Minnətdaram sizə. Nə demək? Ən əsası da yəni bizim bu işin ən gözəl şey nədir? Biz bu xəstə uşağı olan, talasemiyalı olan, gemofiliyalı olan, uşaqları xəstə olan insanlara biz sağlam bir uşaq verib, o uşağı qurtara bilirik. Aydındır. Biz bu müzakirəni yavaş-yavaş məcrasını dəyişirək. Çünki vaxtımız yekunlaşır. ARB-nin efirində gün ərzində siz müxtəlif xarakterli proqramları izləyəcəksiniz. Mən bir xəbər də təqdim edeyim. Biz adətən bir çox hadisəni çəkib göstəririk. Nəzakət xanım bizim dəyərli ifaçımız Nəzakət Deymirova. Bu yaxında bir konsert olacaq və bununla bağlı bir mətbuat konferansı da olub. Onu biz indi təqdim edəcəyik və ardından sağlaşacaq. Vaxtımız da çox azdır. İyunun 20-si xalq artisti Nəzakət Teymurovanın solo konserti olacaq. Konsertə gələnlər xalq mahnılarına, muğamlara qulaq asa biləcəklər. Amma xanəndə deyir ki, bu dəfə üstünlüyü milli bəstəkar musiqilərinə verib. Belə gözəl əsərlərimiz var ki, yəni bu bizim, deyərdim ki, qan yaddaşımızdadır, can yaddaşımızdadır. Ona görə bunlara həmişə qulaq astıqca elə bir yeni bir ifadı, yeni bir mahnılardır. Yalçın Rızazadə, ondan sonra İlham Əxan repertuarla oxuyacaq, inşallah. Sonra Akif Silamzadə repertuarla müraciət eləmişik. Yaşıl Teatrda keçiriləcək konsert axşam saat 8-də başlayacaq. Və bizim interaktivimizin belə bir sualı var idi. Artıq çəki ilə bağlı, əslində, çox zaman doktorlarımız danışanda artıq çəkini bir problem olaraq göstərirlər. Doktor, səbəb ola bilərmi? Qısaca zəhmət olmasa çatdıraq.
Təbii ki. Ola bilər. Ola bilər. Orqanizmdə bütün dəyişikliklərə yol açdığı kimi buna da gətirib çıxara bilər. Çıxara bilər. Minnətdarız sizə. Var olasınız. Təşəkkür edirik, doktor Minnətdar. Vaxtınız yekunlaşır. Sabah həftənin sonuncu günündə biz Yaşamaq Gözəldir təqdim edəcəyik. Canlı yayımda tam fərqli bir müzakirəmiz olacaq, fərqli bir qonağımız olacaq. Gün ərzində anonslardan görəcəksiniz. Sədiq xanıma təşəkkürlər, var olasınız. Çox sağ olun. Müraciət etmək istəyənlər üçün də biz efir boyu təqdim elədiyi ünvanı və əlaqə nömrələrini ayrı-beyni izləməkdə davam edin. Sağ olun. Sağ olun. Sağ olun.